Ötən ilin 19-20 sentyabrında Qarabağda həyata keçirilən antiterror əməliyyatı zamanı ağır yaralanan və bu il aprelin 7-sində müalicə olunduğu tibb müəssisəsində vəfat edən Azərbaycan ordusunun zabiti leytenant Bağırov Ülvi Hənifoğlu Salyanda dəfn edilib. Dəfindən öncə şəhidin evində vida mərasimi keçirilib. Sonra onun nəşi Salyan Şəhidlər Xiyabanına aparılaraq torpağa tapşırılıb. Allah rəhmət eləsin. Allahumma qallan wa usul sababa ma gharana wa min qarqal karim wa yatqal azim.